Başlayaq. Birinci sınav getdi. İndi başlayaq ikinci sınavımızın izahına. Onu da tək tək hamısını özüm izah edəcəm. Ama siz məndən paralel işləyin burada. Ağla. Ay, çox sağ olun. Deməli 83. Bu sınaqların elə təkrarına baxsanız puanı yetərlidir. Ama benden beraber, yani siz de orada çalışın, işleyin. Çat açık koymuşum. Hatta cevabı da yazsanız lap çok sevinirim. Deyir ki, deməli birinci sual. A bize bir ədəd verib. A milyon 954.948 böl 684 qismətinin və ya natamam qismətin bilmirik. Tam bölünür ya bölünmür. Dörd rəqəmli ədəd almaq üçün A'nın yerine neçə rəqəm yazmaq olar? Bir dəqiqə, məlum, mən qəbul edim. Deməli, indi gəlin baxaq. Biz neyini yiyə bilərik burada? Belə düşünün. Bax, sizə rahat olsun deyə bu şəkildə yazıram. A, 9, 5, 4, 954, 948. Bunu 684-ə bölmək istəyirik biz. Düzdür mü? İndi bizdən soruşur ki, 4 rəqəmli ədəd olsun. 4 rəqəmli ədəd olsun deyəndə bu nəyi nəzərdə tutur? Yəni tutaq ki, məsəl üçün burada mən bura 7 yazsam, 795-in içərisində 684 var. Sonra çıxacağıq, növbəti 4 axtaracağım, 9. Yəni cavab get-gedə böyük cavab alınacaq. Amma təsəvvür edin 1, 2, 3, 4, 5, 6, 7. 7 rəqəmliyin 3 rəqəmliyə bölünməsindən 4 rəqəmli o zaman alınabilər ki, yəni bura yazacağım ədəddə 684 yoxdur, mən bu şəkildə ayırıram. Yəni bu 680, məsələn bura 191 yazsam, 195-in içərisində 684 yoxdur deyə 4-ünü ayırıram. Başa düşdünüz? Yəni aya 1 versəm, 2 versəm, 3 versəm, 4 versəm, 5 versəm, 595 yazsam. 595-in içində 684 yoxdur deyə mən 4-ünü şəkildə ayırmalıyam. Ama məsəl üçün burada 6 yazsaydım, 695-in içərisində 684 bir dəfə var axı. Natamam qismət mi deyək, ya tam Əlbəttə, qismət sənət deyək. artır da get-gedə. Aysa, ədədin biri Ha, artır. artır, Bir düzdür. azaltmaq üçün bu şəkildə, çox şəkildə götürəndə o zaman azalır. Ona görə bu A 5-ə, 6-ya qədər. 684-dən kiçik ədəd olmalıdır baba. Ona görə ya 1 verəcəm, ya 2, 295, 395, 495, 595, 5 rəqəm yazır. 695 olsa, 695-in içərisində 684, istəyirsiniz ikisinin də cavabını bölək, siz aradakı fərqi görəsiz. Yəni bölək, yoxsa başa düşməyəsiz. 1 var, məsələn 1 yazıb hesablayıram. 1, 9, 5, 4, 9, 4, 8. Düz mü yazdım rəqəm? 954, bu da 948. 684-ə böləndə hətta lap işinizi tezləşdirmək üçün məsələn kalkulyatorla bölürəm. İkisi arasındakı fərqi görəsiz. 948. Bunu 684-ə bölsəm cavab 2858 qalıqda neçəsi alınır. Düzdür mü? Ama mən bura 6'nın özünü yazsam 6 milyon 954 min 948 şəklində yazsaydım bunu bölsəydik 684'ü. Burada cevap olacak. 10.168 ve qalıq. Başa düşdük. Burada cevap 4 rəqəmli oldu. Burada Yani bir bölünene şəkildir. bakırız da bölünende 700 olsa altını da götürecek. 700 Evet. neçe olsa. Yani siz bak, bu hissəni elə götürün ki, bu üçlüyün içerisinde 684 olmasın. Mesela 6 yazsam 695'in içerisinde de var. Ona göre A'nı 6'da götürmürük. 1, 2, 3, 4, 5 şeklinde götürürük. Bundan 4. sınıf kitaplarında ben bu şekilde tapşırıqlar görmüşüm. Deyir ki, bölen 24, tamam qismet 5 qalıqsa mümkün qalıqların en büyüğüdür. Deməli, əvvəlki illerde Ben test de cevabı vermem. düşen. Ben bir zahmet olmasa. Bu orada neçe götürüyor dakik? Beş götürüyor yoksa altı mı? A 1 de olabilir, 2 de olabilir. A'nın yerine. 4'te 5'te. Bu da soruşur ki neçə rəqəm yazabilirik? 1 de Ben... yazabilirik, 2 de, 3 de, 4 de, 5 de. Say soruşur. Neçə Ama rəqəm? altı götürebilirim. Yok, 6 götürə bilmirik. Çünkü Hmm, 695'in çok içerisinde sorun. 684 olacak diye götürmürük. Geldi ikinciye. Deməli deyir ki mümkün qalıqların en büyüğü. 24'e bölünde biz bilirik ki
bölən həmişə qalıqdan böyük olmalıdır. Düzdür mü? Düzdür. Yəni 24-dən kiçik ən böyük neçə ola bilər ki? 23 mənim. 23. 4'ü Bu 4 da bölünəni bölünür. Üstüne tapmaq 23 gerekir. üçün natamam qisməti 23 vururuq bölü. böləni üzərinə 23 gəldik. 123 də gəlir 23. Bu da bizə verir B variantı 143. Üçüncü sual deyir. Qalıqlı bölməyə aid bir misal yaz. Bölünənə böləni əlavə edib bölmənin yerinə yetir. Bir dənə qalıqlı bölməyə aid ürəyimiz istəyən bir misal yazır. Məsələn 13-ü bölək 2-yə. Düzdür mü? 6 qalıq 1. Sadə bir misal yazdıq. Deyir ki, bölünənə 13-ə böləni əlavə et və yenidən yerinə yetir. 13-ün üzərinə 2 əlavə etsəm olacaq 15. 15-i 2-yə bölsək 7 qalıq 1. Natamam qismət və qalıq necə dəyişər? Deməli, natamam qismət 6 idi, 7 olub. Yəni natamam qismət bir vahid artır. Qalıq burada da 1 idi, burada da 1 oldu. Elə düzgün cavab A variantı. Dəyişir. Natamam qismət bir vahid artır, qalıq dəyişməz. Toplama, çıxma, vurma, bölmə, qalıqlı bölmə nə düşür düşsün. Xəyali bir misal yazıb tətbiq edin. 5-ə bölünən neçə iki rəqəmli ədəd var? 5-ə bölünən iki rəqəmli ədəd 10-da başlayır. Düzdür mü? 10, 15, 95'te. 20. Neçədə bitir? 90. 95'te. 5-də. Sayda 95'te necə aynı tapdıq? istəyirsən. Ən 95 böyükdən. 10 Ən bölü kiçik çıxırdıq. bölünür Nəyə 5'e. bölünür? Ara 5'e. məsafəyə. Düzdür. Üzərinə də 1 gəlirik. Ne bir geldik? 17 üstə də 1, 18 ya da oturub 1-1 hamısını yazabilirsiniz. 10, 15, 20, 25 ki bu vaxt aparacak. Beşinci sual çok geçen sualdı. Burada Dikkatle da ben bir bakın. yerden kopya yazarım. Çevirme var. Biraz dikkatli olmalısınız. Deyir düz bucağının uzunluğu A metr. Eni ise uzunluğundan 12 santim küçüktür. Yani benim miqdə gözlədiyim model testlerden. Yani benim için ulduzlu suallardan biridir. Düz bucağının uzunluğu A metrdir. Ne demişim size? Eğer hərflərlə olan testlər sizə çətin gəlirsə, özünüzdən bir xəyali ədəd verə bilərsiniz. Məsələn, mən deyirəm aya verirəm 2 metr. A olsun 2 metr. Yəni bu santim olduğu üçün tez bunu çevirirəm santima, 200 santim. Deyir ki, en uzunluğundan 12 santim kiçikdir. B-ni tapmaq üçün 200-dən çıxıram 12-ni. Bu da bizə verir 188 santim. Düzbucaqlının perimetrini hesablamaq üçün ifadə qurun. Necə olacaq? 2 vurulsun. 100, 200, üstə gəl 188. 200 və 188-i toplasaq 388, vursaq 2-yə 576. İndi deyəcəksiniz ki, müəllimə, cavabı necə tapaq? Düzgün cavabı. Bir-bir aparıb hamısını da yerinə qoyaq. Biz A-ya nə vermişdik? 2 vermişdik, düzdür. Hesablayaq. 2 vur 2, 4. 4-dən 12 çıxırıq. Mənfi 8, mənfi 8, 2-yə vəndən. Burada mənfi alındı. A deyil. B variantını yoxlayaq. 2 vur 2, 4. 4'ün üzerine 2, 16. 16'yı 2'ye vuranda yine biz 576 cevabı aktarırız. Bu da olmadı. C variantı 100'ü vurduk 2'ye. 200. 200. 200'den çıktı 12. 188. 200. 188'i 2'ye vuranda 576 ile mi rakı? 188 vur 2. Yine bize verir. 376 C variantı da alınmadı. D'ni yokluyoruz. 200 vurulsun 2. 400. Düzdür mü? 400'den çıktım 12. 400'den 12 çıksak 382. 31'in, ha, 382'yi de 2'ye vursak alındı diyesen. Yoksa 764'ü al. Bir anda halde seçilmişik. Ne göze. Mermet 400'den 12 çıkanda 388. 388. Ha, Verilmiş. 388'i 2'ye vuranda o zaman Niye al. cevabımız almış? Vur 2. 5. B bende. Ben burada hesap yazmışım. Onda 380 Ben2 orta bir yere oranda 776. Ha, alındı alındı. 776. Yani eğer aynen hesap size çetin gelirse istenilen bir hayali ədəd yazıp ben 2 ile hesap apardım. Siz 3 ile hesap aparıp en esası nerede? En yaxşı budur. Çünkü orada sizin Tamamdır. tutur adamı yadından çıxır heyecandan. Yerine koyup yazmak yaxşıdır. Çok rahat olacak bu şekilde. Doğrudan da perimetre burada da 776'dı. Biz evvel mexaniki hesap eləmişdim orada. Axırda da 776 aldım. Düzgün cevap D variantı. Yine deyirəm, mənim için ulduzlu testler sırasında da geçen sualdı. 2 vuruqdan biri 512'dir. 2 vuruqdan biri 512'dir.
Nə yazaq? Məsələn, 512 vur 2 yazaq da işimiz asan da olsun. Çox belə böyük misala qaçmayaq. Deyir ki, bu bizə verir 1024. Deyir, bu vuruğu 64 ilə əvəz etsək, o biri vuruğu da 2 dəfə artırsaq, bu olur mu? 4. 64 vur 4 bizə verəcək 256 cavabı. Düzdür. Deyir ki, hasil necə dəyişdi? Hasil bayaq 1024 idi, indi 256 oldu. Hasil azaldı. Neçə dəfə azaldı? 1024-ü də 256-ya bölsəm desən 4 eləyir. 4 dəfə azalar D variantı. Bitdi. Bəli, cavabı başqa cür də verə bilər də. Hayali misal nə qurursunuz? Qurun axırda Yox, cavab vurum, olacaq. vurup idi, bəli, elə bildim. Topuma çıxmayın. Başa düşdüm. Dəfə. Əgər burada dəfə sözü varsa, siz də cavabı dəfə ilə axtarmalısınız. Yeddincidə O səmərəli tulumla. səmərəli sunan. Baxaq, burada nə var səmərə? Bu 353, 353, 647, 647. Bunları bir ortak vuruğa çıxardaq. Yuvarlak bir bunlar. Demək, ikisində ortak vuruq nədir? 647. Qalır orada 731, üstə gəl 269. Aşağıda da 353'dür. Ortak vuruq 1257 çıx, 257 olur. Düzdür mü? Bu yəqin ki 1000 olacaq. 647'yi 1000'e vursaq 647 1000. Bu da 353'ü de 1000'e vursaq 1257 çıx, 257. Bu da 1000. 353 1000. Bu ne istiyor? Bunların da cəmi. Yeniden bir de bunları toplasaq. Yəqin ki 100 1000. 10 bin. Nəsə 647, 353. 100 1000 cevabı var mı? Variantlarda sıfır çoxdur. Desən elə dedi. D Dedi mənim. variantı. Tənliyimizə baxaq. Hesablamak. Hesabda diqqətli olun. Yəni əgər çox vaxt aparmaq itirmək istəmirsinizsə, səmərəli üsula üstünlük verin. 8 vurulsun, x üstə gəl 3, 7 vurulsun, x üstə gəl 4, üstə gəl 2, x bərabərdir 103. 8-i hər ikisinə vursaq, 8, 2, üstə gəl 24. 7-ni də Dört. hər ikisinə vursaq, Sekiz axırı yirmi 2x qalır. Sonra da x'ları toplayaq. 8x, 2x, 7x, sekiz. 15, O yetti. 17x. 103'ten de çıxıram 24'ü ve 28'i. Toplayıp çıxabilirsiniz. Fərqi yoxdur. Deməli 103 çıxılsın, 24 çıxılsın, 28 bu bizə verir. 51, 17, 51'i de bölsək 17x alınır. 3 məncə artıq bizim qrupda tənlik həll edə bilməyən yoxdur. Sadəcə diqqətli olmaq lazımdır. Sadələşdirin, ifadəni sadələşdirək. Burada da qoyub yaza bilərik, yoxsa sadələşdiririk yerinə. Yox, sadələşdirməliyik burada. Hamısını vurub açırıq. Necə vurub açırıq? Gəl, mən köçürdüm. 3A üstə gəl 1, üstə gəl 3 vur, A üstə gəl 6, üstə gəl 4 vur, 5A çıx 4. Düzdür mü? Və 2-ni hər ikisinə vururum. 2 vur 3A, yəni bu bizə verir 6A. 2 vur 1, 2. Sonra 3'ü A'ya da vururuq, 6'ya da. 3A, 3 vur 6, 18. 4'ü de her ikisine vururuq. 4 vur 5, 20A. 4 çıx 4, 16. A'ları toplasam 6A, 3A, 9A. 9A üstü 20A. Bu bize verir 29A. 2 29. üstü gel 18. 20 çıx 20, 16. 16, 4. Ama 4. dikkatli olun, çıx 4 yok. Neye göre? Çünkü bu da müsbətdir. Bu da müsbətdir. Bil 20 çıx 16 deyəndə 4. Ama böyüğün işarəsi müsbət olduğuna göre burada toplama işarəsi olur. Yani cevap olur 9. testimizde C variantı. Geldik sadeleştirin deyir. Sadeleştirek. 10. testimizi sadeleştirek. Deməli biz bilirik ki orada aslında onların üzerinde xət var. Yəqin ki çatda düşmüyüb. Ya da ki bir dən baxın testdə var mı? Testdə de vermiyibdir. Hə, ABS-nin açılışını biz hələ ilk ders Talıbov'da ilk dersimizi keçəndə necə 100A 11 C. bilirik? 100A Təkli, 11 C. onluq, yüzlük. 100A 100A. 11 C. 10. 11 Bir de C. C. Evet. İndi 10 təkli C. onluq. Burada da 10 C, bir de B var. Eyni olanları B. 10 qruplaşdırıq. C B. 100A qalır. 100A bir tane nədir? 11 B 11 C. B'lerimizden ebil heç nə heç bir ədəd yazılmışsa 1'dir. 10B ve 1B'ni topladık. 11B üzerine bir de bu 1C'dir. Bu 10C'dir. Bunları da gruplaştırsak 11C düzgün cevap olacak. 10. testimizde A variantı.
Hesaplayın, hesaplayaq. Deməli, 2 vurulsun 5-in kvadratı, yəni 5 üstə 50. 2, 5 vur 5, 25. 25. Üstə gəl, 4-ün kubu 4 vur, 4-ü çavurmuşsunuz. Bax, diqqətli olun, bəzən tələskənlikdən səhv yazırsınız. 64 çıxsın 24. Əvvəlcə buranı 50. hesaplayaq. 2 vur 25, 100. 100-ün 50. da 2 vur 25, 50. 50, 50. 50-ün üstə 64. 100. 114. 14, 114'ten de böl 5. 114. 114'ten de 104 çıkanda 10. 10'un kvadratı böl 5. 10'un kvadratı bize verir 100. 100'ü de 5 25, bölende 20. 20. 20. Dikkatli olursunuz. Hesapta cevap oldu 11. testimizde A variantı. 2 vuruqdan birini 3 vahid artırdıqda hasil nə qədər artar? Yenə bir daha misal yazaq. Məsələn, 5 vur 4 bərabərdir 20. Düzdür mü? 2 vuruqdan birinci vuruğu 3 vahid. Yəni 5-i 3 vahid artırsam neçə olur? 8. 8-i 4-ə vursam 32. İndi baxıram ki, hasil nə qədər artar? 12 vahid. Amma cavablarda 12 yoxdur. Düzdür mü? Ona görə gedib diqqətlə variantları bir bir oxuyorum. 3 vahid yox. Bu 12 vahid artdı. 9 vahid 20, 32 olub. Bu da deyil. İkinci vuruğun 3'e hasili qədər. Bizim ikinci vuruğumuz neçədir? 4. 4'ün 3'e hasili 12. Düzgün cevap nə oldu? C variantı. Birinci vuruq 5'in 3'e hasili 15 vahid artmayıb. Gördünüz variant necə tapıldı? Xəyali bir misalla çox gözəl cavabı tapmaq olur. Qalıqlı bölmənin yazılışında böləni göstərin. Aa, çox qəşəng sualdır. Qalıqlı. Biz bilirik ki, bölünəni tapmaq üçün bölən vurulsun, natamam qismət üstə qalıq gəlməliyik. Düzdür mü? İndi bu 3 vur, misalımızı belə düşünün də. Yəni 47 bölünsün 3, 14 qalıq 5 və ya 47 bölünsün 14, 3 qalıq, yenə 5 qalıq, zaten 5'ti. Düzdür mü? Mənim birinci səhvdir. Əla, bax, bir dənə orada onu Çünki bilmək bölən qalıqdan istəyirsən. böyük, balaca ola bilməz. Bölən həmişə qalıqdan böyükdür. Yəni 3 5'ten böyük deyil. Ona görə bu cavab səhv olur. Deməli, bizim 14. bölənimiz 14'tür. Nəyə görə? Çünki 14 5'ten böyük. Əslində baxanda çox sadə misaldır. Amma diqqətsizlikdən, yəni səhv Yani hesablayaq. qayda tətbiq edən misalda qaydaya əsasən de özdə Diqqət. düşə bilər müəllimə. Diqqət lazımdır. Qalıqlı bölməyə aidsə düşə bilər yəni. Bax, Keçən yenə həftə deyirəm. 3 ona görə götürmürük ki, bu 100% qalıqdır. Siz artıq bilməlisiniz ki, bizim bölənimiz 5'ten böyük olmalıdır. Ona görə 14'tür. Yəni bir dənə ulduz alabiləcək sual modellərindəndir. Sonra Müəllim, 105 yazıldığına bilirik ki, mütləq bu qalıqdır. orada Qalıq bu toplanan 5'dir. qalıqda axı biz qalıqlı bölməni keçəndə necə dedik? Bölünəni tapmaq üçün bölünəni Bəli, tapmaq. onu. Bölən vurulsun, natamam qismət, üstəgəl qalıq. Digər qalıq. Gəl qalıq bizdə bu 5'ti. Ama bunun hansı 3 vur 14'ten hansı böləndir, hansı natamam qismətdir onu bilmirik axı. Onu artıq qayda tətbiq edib tapırıq ki, bölən qalıq 5'ten böyük olmalıdır. Onda avtomatik 14'tür. Bir ədədi digərinə böldükdə natamam qismət 18. Bu keçən və izah elədiyim modellərdəndir. Bir dənə mən izah eləyirəm. Səsli yox. Siz çatda cavabı məndən əvvəl tapın. Çünki indiyətən qarşımıza heç bir sınav imtahanında, heç bir imtahanda çıxmayıb. Yeni model bir testdir. İzah eləmirəm. Siz orada cavabları yazın. Mən buradan mı özüm həll edeyim? Çünki videonu açıq şəkildə qoyacağım. Yararlanmaq istəyənlər baxsın. Bölünəni, bölüb bölənə, natamam qisməti 8, qalıq 18 alınıb. Bunu sizə asant yolunu izah verirəm. Yəni dolayı uzun izahlara ehtiyac yoxdur. Deməli deyir ki, bölünən natamam qismət və qalığın cəmi 314-ə bərabərdir. Deməli natamam qismət zaten bilirəm 8-dir, qalığım da 18-dir. O zaman
Bölünən və bölənin cəmi neçədir ki, üzərindən artırmam qismət, üzərinə qalığı gəlsək 314 idi. Deməli 8 və 18-i topladıq. 26, 314-dən də çıxsaq 26, 288. Deməli bunların cəmi 288-dir. Düzdürmü? O zaman biz həmişə tənlik qurmaqla məsələ həllində nə demişdim? Kiçiyi həmişə x götürün. Böləni götürək x. Əgər bölünən və bölənin cəmi 288-dirsə, o zaman bölünənə yazaq 288 çıx x. Və bölünən necə tapılırdı? Bölünəni tapmaq üçün əla, super, düzdür. Bölünəni tapmaq üçün 8-i vururuq bölənə, üzərinə qalıq əlavə edirik. Tənliyə alındı. Mənfi x digər tərəfə keçir, müsbət olur. Müsbət 18 digər tərəfə keçir, mənfi olur. 9x bərabər 270, 270-i 9-a böldük, 30. Deməli biz nəyi tapdıq? Böləni. Bölən oldu 30. Bölən 30. Bölünən də oldu 288 çıx 30. 258. Bizdən bölünən ilə bölənin fərqi 258 çıx 30. 228 cavablarımız düzdür. Aferin. Çox qəşəng sualdı. Yəni məndən ulduz alan sual tiplərindən daha biri. Çünki digər modelləri artıq dəfələrlə işləmişik. Amma bu tip testlər yeni modeldir deyə. Əla. 13, 14 diqqətlə bu izahları təkrar bir də baxırsınız. Sonra bölən ilə bölənin cəmi 288 qismət 5'dir. Bölünəni tapın. Yenə bölünən, bölünsün, bölən alınıbdır 5. Cəmi 288 nə deməkdir? Yəni bu x-dirsə, bu 288 çıx x-dir. Düzdürmü? Yenə 288 çıx bölünəni tapmaq üçün böləni vurmalıyıq. Natamam qismətə 5x. Mənfi x bura keçir, müsbət olur. Deməli 600 288-i bölürük 6-ya. 6x bərabər 288-ə. Bu da bizə verir 48. Yəni bölən 48-dir. 288-dən də 48 çıxsaq, bu da bizə verir 240. Bizə nəyi soruşur? Bölünəni tapın 240. 15-ci testimizin düzgün cavabı. Yəni 14-ün daha rahat modeli. 16 bölən 5'tir. Qismətin 3 vahid artması üçün bölünən neçə vahid artmalıdır? Bilmirik. Xəyali bir misal yazırıq. Bölən 5'tir. Məsələn yazaq 15 böl 5 bərabərdir 3. Bölən, görürsünüz, bölən 5'tir. Yəni burada 3 yazmayaq. Yəni 20 böl 5. O 3'lər sizi çaşdırmasın. Bölənimiz 5'tir. Deyir qismət hal-hazırda 4'tür. Bunu 3 vahid artması üçün, yəni 7 olmağı üçün 5 də öz yerində. Düzdürmü? Hansı ədədi 5-ə bölsəm 7 olar? Əlbəttə ki 35-i. Deməli, neçə vahid bölünən neçə vahid artmalıdır? 20-nin 35 olmağı üçün neçə vahid artmalıdır? 15. Yenə deyirəm, təkrar deyirəm, xəyali ədəd, xəyali bir misalla çox rahatlıqla cavabı tapa bilərsiniz. Gəldik 17-yə. 8-ə bölünmə. İmtahanda boş bekarsınızsa, vaxtınız çoxdursa oturub hesablayarsınız. Yox, tez bazar həll eləmək istəyirsinizsə, qayda tətbiq eləyəcəksiniz. Demişdik ki, 8-ə bölünmə əlaməti necədir? Son 3 Son rəqəmi 8-ə rəqəmi. bölünürsə. Mən gedirəm bunu son 3 rəqəmini götürürəm. Digərinin də son 3 rəqəmini götürürəm. Bölürəm hər ikisini 8-ə. Mənə cavab lazım deyil, qalıq lazımdır. Burada qalıq 3-dür. Burada da qalıq 2-dir. Düzdür mü? Bak, bu misalı silirəm, bu şəkildə yazıram. 3 vur 2-nin kvadratı. Təkcə qalıqlar. 3 vur 2 neçə olur? 6. 6-nın kvadratı 36. 36 ilə 36 ilə 8-ə 8'e bölündü. bölürüm. 4 qalıq 4. Bizdən də zaten qalığı soruşur. Düzgün cavab B variantı. Təkrar deyirəm. 4-ə bölünmədiysə son 2 rəqəmə baxarıq. 5-ə desə son 1 rəqəmə baxarıq. 3-ə bölünmədiysə rəqəmlər cəmi ilə. Yəni bölünmə əlamətlərini burada bilməyimiz vacibdir. Deyir ki, 30 sayda 23 ədədinin hasili. 30 sayda 23 ədədinin hasili. Yəni 23 vur 23 vur 23 vur 23 hansı rəqəmlər qutarır? Bunu da keçən dərs dedim. Fərqi yoxdur. Altda, üstdə nə yazıb? Heç bir əhəmiyyəti yoxdur. Yuxarıda qüvvətdə verilən ədədi aparır 4-ə bölürsün. Çünki 4 dənədən bir son rəqəm təkrarlanır. 30-u 4-ə böləndə qalıq 2. Mənə ancaq və ancaq qalıq lazımdır. Bunu silirəm, yerinə qalığı yazıram. Yəni siz düşünün ki, 23-ün kvadratı, 23 vur 23-ü də hesaplamağa ehtiyac yoxdur. Son rəqəm nə olacaq? 3 vur 3,
Sonra gelmiş olacak. 9 bu şekilde şifahi yollarla tapa bilərik. Geldik 19'a. Hasili 784 olan iki vurğun biri digərindən 4 dəfə böyükdür. Biri x'dir, digəri 4x'dir. Hasili de 784'dür. Əvvəlcə 784'ü bölürük 4'e. X vur x olur 196. Hansı ədədin kvadratı 196 edir? Bunu 20'ye qədər əzbər bilməlisiniz. Bu 14. 14. Deməli, vuruqlardan biri 14'dir. Digəri 14 vur 4. 4 dəfə böyükdür axı. 14 vur 4 bu da bizə verir 56. Alo. Yani 1 14 1 56 vuruqların cəmini istəyir. 14 və 56'yı toplasaq düzgün cavab 19. testimizdə C variantı 70. 20. testə baxaq. Açıq B fərqi verib. Bu hazır düsturdur. Yadınızdadırsa əgər düstur. Çoxluq dərsində demişdik. Ya da keç yadınızda olmasa da bu şəkildə çoxluqda şeydə Venn diaqramı ilə də tapa bilərsiniz. Deməli 20. testdə bizdən nə istəyir? Deyir ki, birləşmə. Açıq B fərqi bilirsiniz nə deməkdir? Yalnız A'da olanlar. Açıq B fərqi yalnız A'da olanlar. B çıx A fərqi yalnız B'de olanlar. Kəsişmə də hər ikisində olanlardır. Düzdür mü? O zaman A və B'nin birləşməsi yəni burada neçədən element görürsünüz? 5 üstə gəl 3 üstə gəl 8. Bu da bizə verir 16. 16. Bu yalnız A yalnız B'ni də məsələlərində izah eləmişdim. Şu bitti. 21. testə baxırıq. 3 rəqəmli 5 A B ədədi üçün 3'e ve 5'e qalıqsız bölünür. A ədədi neçə müxtəlif qiymət ala bilər? Deməli, alternativlərimiz nədir? Bunun sonu ya 0'dır, ya da bunun sonu 5'dir. Niyə? Çünki deyir 5'e qalıqsız bölünür. Özü deyir şərtdə. 5'e qalıqsız bölünmək üçün sonu ya 0'la bitməlidir, ya da 5 ilə bitməlidir. İndi baxaq, əgər bunun sonu 0'dırsa, rəqəmlər cəmi 3'e bölünməlidir axı. 5'in üstə gerek mən 1 gələm ki 6 olsun. Düzdür mü? Sonra 4 gələm, bir də 7 gələm. Niyə? 5, 1, 0, 510 olsa 6 olur. 540 olsa 9 olur. 570 olsa 12. Rəqəmlər cəmi 3'e bölünür. Sonu da 0'dan bitir. Həm 3'e həm 5'e bölünür. Bu şəkildə olsa, bu şəkildə olsa. Deməli, A ədədi neçə müxtəlif qiymət ala bilər? Aha, hamısını istəyirdi onda. Deməli, Birinci mərhələ sıfırların hamısını tapaq, sonra beşlərini toplayaq. aha, 5, 5, 10. Burada 2 yazaq. 12 olsun, 15 olsun, bir de 18 olsa bölünür. Yani A sonu sıfırdan bitse 1, 4, 7 olur. 5 ile bitse 2, 5, 8. A'nın neçe müxtəlif kıymet oldu? Yani burada neçeden qiymet Altı. olabilir? 1, 2, 3, Altı. 4, 5, 6. D variantı. İki əlamətə görə tapırıq da, iki Aha, bölmə her əlamətə. ikisine göre. Çünkü 5'e qalıqsız bölünmədə sonu ya 0'dı ya 5. Onu tapıp sonra 3'ü tapırıq. Deyir ki, alt çoxluqlarının neçəsində? Alt çoxluğu mən başa salmışdım. Yadınızdadırsa, demişdim 2 üstü n düsturu. N 3'dür. 3 dənə elementimiz var. Deməli, bunun 2 üstü 3, 8 dənə ümumi alt çoxluğu var. Hansılardır? Tək 3'ü de götürə bilərdik. 5'i de, 7'ini de. Sonra 2, 2 götürürdük. 3, 5, 3, 7, 5, 7. Düzdür mü? Sonra özü özünün alt çoxluğudur. Bir de boş çoxluq, bütün çoxluqların alt çoxluğudur. Bak, bu 8 çoxluq budur. 1, 2, 3, 4, 5, 6, 7, 8. İndi deyir neçəsində 3 ədədi iştirak edir. Neçəsində bax burada düzdür mü? Bu 1, bu 2, bu 3, bu 4. Düzgün cavab oldu. B variantı 4. Yəni bu çoxluqlar bu tipdə düşər, yoxsa Venn diaqramı ilə olan? Daha çox məsələ salırlar. İmtahana çoxluğun daha çox məsələsini salırlar. İngilis dili, rus dili bilən tiplər. Sonra ən kiçiyi n olan 4 ardıcıl tək natural ədədin cəmini n ilə ifadə edin. Yenə deyirəm, n sizə çətinlik yaradırsa, ən kiçiyi n-dir. Bir dənə tək ədəd deyək. 5 olsun. Düzdür mü? Onda bilər nə olacaq? 5, 7, 9, 11. Özümdən bir xəyali ədəd verdim. 5, 7, 9, 11-in cəmi bizə nə verir? 5-in üstə 7, 12, 12-in üstə 9, 21, 21-in üstə 11, 30, 2. Düzmə hesabladım. Məncə 32. İndi baxın. Bir-bir apaq variantları da yerinə qoyuruq.
Harda 32 cevabı. Be, N'e 5 veren 32 alsa o bizim düzgün cevap. 4 vur 5'i 20 üstte gelen kilo 32'dir. Ya da ki bu şekilde yazabilir. En küçüğü endisa. İstiyir yadız atsın demiştim. İstiyir tek desin. İstiyir cüt desin. O birler en üstte gel 2. En üstte gel 4. En üstte gel 6 olur. Toplasanız 4 en üstte gel 12. Yine de düzgün cevap A variantı. Ya hayal edetle verin ya da ki kaydayla. Birinci Benim yerine ben 7 de verse aynı şey olacak. yokluya göre aynı şey olur mu? En 7 olsa en küçüğü 7 olan 4'ten ardıcıl tek edet. 7, 9, 11, 13, 9, 11, 13. 20, 20. Cam olacak 40. Düzdü mü? A variantını yokluyan 4 vur 7, 20 üstte gelen. Aa, eyni alındı. Ne büyük tesadüf. Hayali ededin ehemmiyyeti odur. Ne hayal edet, ne verirse onu da cevap alınır. 24. Bir ata ile oğlunun yaşlar farkı 30'du. Bu cümleni bana Azerbaycan diline tercüme edin. Ne? Ata ilk üstte gelin. 30. Ata O... oğlundan Ata. 30 yaş büyük. Büyüktür. 30 Oğul yaş büyük. atasının Atasının yaşına çatmak için neçe yaş büyümeli bu oğul? Atasını 30 yıl geçecek mi? 30 yıl geçince 40 ata değil oldu. o hemen yaşta kalmış ki ata da 30 Ha, yıl ona da büyüyor. 30 yıl geçir. Cam olacak 110. Tenliği quraq 2 kısa gel 30 30 30. Bak ben buradan xətt çekmekte məqsədim indiki yaş budur. Dedim. Abur. Çünkü izini 30 soracağım. 30 90 110. Düzdü mü? 110'dan 90 çıksam 20 x beraberdi 10. Demeli at, oğlun 10 yaşı var. Atanın 40 yaşı. 40. Ata ve oğlun indiki yaşlarının camını tapın. 40 üstte gel 10. 50. Verir. Tamam. 50 B variantı. Ve sonuncu video, sonuncu test. Deməli, A'nın element sayı 13'dür. B çıx A fərqi 4 olarsa AB çoxluğun birləşməsinin element sayını tapın. Yadızdadırsa, mən sizə nə dedim? A'nın element sayı 13, yəni ümumi A'da 13 element var. B çıx A fərqinin 4 olmağı nə deməkdir? B çıx A, yani B'de tek dörttü dahilde. Yalnız B'de olur. Yalnız tek dört. Yalnız bak burada. B'de olanlar 4'tü. Ama A'nın ümumi element sayı bak bu daire var ya bak burada ümumi 13 tane. Birleştirende mesela burada 10 burada 3 de olabilir. Başa düştünüz. Fergi yoktu. Burada 8 burada 5 de olabilir. O hakta malumat vermeyi bak mənə. 6 yer. Esas odur ki bak bilirim ki buranın cəmi neçə eləyir? 13. 13. Üzerine Yani de onunla da tapırım hemen. birleştirsem 4 gelsem aha, hamısını 17. toplasan bize ne verecek? 17. 17. Yani Venn 17. diyagramında görmek daha rahatlı çokluğu. B çıx A fərqi yalnız B'di. A çıx B fərqi yalnız A'dı. Şu cevap Ben olur. mi? En olanda da şöyle yazırız da Aha üstünde. element sayı. A'nın Element. element sayı değilse 13 buradadır. B'nin element sayı 20 dese mesela buraya yazardık. Ama deseydi ki A çıx B fərqi o zaman A çıx B fərqi yalnız A'da olandı. Ne bileyim B çıx A fərqi deyirsə mesela 10'du. O yalnız B'de olandı. Öyle şeylere dikkatli olun. Sınav 2'ni de bitirdik. Sınav 2'ni demeli bizden